Salam dəyərli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Studiyada Təranə Ziyadzadə efirdə həftənin yekunudur. Həmişə olduğu kimi bu dəfə də ötən həftənin ən mühüm mədəni yeniliklərinin xülasəsi ilə görüşünüzə gəlmişik. Ümidvaram ki, hazırladığımız veriliş sizin də ürəyinizcə olacaq. Odur ki, vaxt itirmədən anonsları təqdim edirəm, sonra təfərrüatlara keçəcəyik. Bizdən ayrılmayın. İşğaldan azad olunan ərazilərdə tikinti, təmir bərpa işləri davam edir. Prezident İlham Əliyev Şuşada görülən işlərlə tanış oldu. Azərbaycanda ilk dəfə keçirilən mədəni irs forumunun əhəmiyyəti nədən ibarət idi? Əsas gündəmdə olan sual budur. Abidələrin qorunub saxlanılması. 3-cü Azərbaycan Beynəlxalq Vakalçılar Festivalı nə ilə yadda qaldı? Belə festivalların təşkilinin səbəbləri nədən ibarətdir? Əsas məqsədimiz bu inciləri, klassik musiqi incilərini gənc nəslə aşılamaq, onları təbliğ etmək, bayram sovqatı hazırlamaq. Azərbaycan Dövlət Akademik Musiqili Teatrında səhnəyə qoyulan Qorxma, biz səninləyik tamaşasının təşəbbüskarı kim oldu? Hansı mədəniyyət xadiminə həsr edildi? Yəni, Qorxma, mən səninləyəm filminin əsasında bu tamaşa qoyulub. Şəhid müəllim Aybikə Yalçın filmində kimdən bəhs olunur? Ekran işində hansı hadisələr öz əksini tapıb? Xocalı katliamına səbəb olanları lanetliyoruz. İspaniyada Azərbaycan xalçalarının nümayişində məqsəd nədən ibarətdir? Sərgi İspanlar tərəfindən necə qarşılandı? Xalçalardakı ilmələrin incəliyini və zənginliyini görmək üçün mütəxəssis olmağa ehtiyac yoxdur. Dünya ölkələri yeni ilə necə hazırlaşır? 2023-cü ilin qorxu filmləri hansılardır? Bütün bunlar tam təfərrüatı ilə həftənin yekununda. UNESCO, bax bura, bura gəl. Gəl, gör. Avropa Şurası. Səssiz qalma. Gəl, gör buranı. Bütün məscidlər dağıdılır. Məscidi dağıtmaq olar, məscidi dağıtmaq deməli cinayət döyür. Nə qədər bu ədalətsizlik davam edəcək, nə qədər bu riyakarlıq davam edəcək, bu ikili standartlar davam edəcək, bu islamofobiya nə qədər davam edəcək? Bunu dağıdan erməni olub, özündən mədəni millət obrazı yaratmağa çalışan və bəzi xarici himayədarları tərəfindən belə qəbul edilən mədəni adam bunu edər. Mədəni adam məsciddə donuz saxlayar. Bütün dünya bunu görsün. Prezident İlham Əliyevin 3 il öncə səsləndirdiyi bu fikirlər mədəni irsə, dini abidələrə beynəlxalq selektiv yanaşmaya qarşı ucaldılan etiraz səsi idi. Beynəlxalq hüququn subyektləri maddi mədəni, dini irs nümunələrinin bəşəri xarakter daşıdığı və toxunulmaz olması barədə şifahi və yazılı qaydada həmfikir olsalar da, onların qəbul etdiyi normativlər elə özlərinin siyasi ambisiyalarına məğlub olur. Daha konkret desək, 30 ildə Azərbaycanın müraciətinə cavab verməyən, siyasi təşkilat olmadığına əsas gətirərək bölgəyə misiya göndərməyən UNESCO torpaqlarımızın işğaldan azad edilməsindən sonra siyasi səhnəyə çıxmaq qərarına gəldi. Siyasi səhnənin ən sonuncu pərdəsini isə bu ilin noyabrında Ağdama yox, ancaq Xankəndi ərazisinə səfərə israr etməklə oynadı. Yəni, UNESCO sübut etdi ki, o, şəraitə və subyektə görə istəyəndə humanitar, istəyəndə siyasi təşkilat ola bilir. Qısacası, maddi mədəniyyət nümunələrinə gəldikdə cinayət məsuliyyətinə cəlb edilmə ritorikadan geridə qalır. Şuşada yerləşən Aşağı Gövhər Ağa məscidi də uzun illər beynəlxalq hüququn təsir zonasından kənarda saxlanılan Azərbaycan dini abidələrindəndir. Məscid xeyriyyəçi Gövhər Ağanın dəstəyi ilə 1874-75-ci illərdə memar Kərbəlayı Səfixan Qarabağı tərəfindən inşa edilib. 1992-ci ilin mayında Şuşanın işğalı zamanı Aşağı Gövhər Ağa məscidinin binası və minarələri zirehli texnikanın ateşlərinə məruz qalaraq ciddi şəkildə zədələnmişdi. Hazırda azad edilmiş ərazilərdə işğal dövründə düşmən tərəfindən dağıdılan dini mədəni abidələr bərpa olunur və ya yeniləri tikilir. Prezident İlham Əliyev dekabrın 21-də Şuşa şəhərinə səfəri zamanı Aşağı Gövhər Ağa məscidində aparılan bərpa işləri ilə tanış oldu. Dövlət başçısı həmçinin Şuşa rayonunun Daşaltı kənd məscidində tikinti işlərinin gedişi ilə də maraqlandı. Təməli 2021-ci ilin noyabrın 7-sində Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva tərəfindən qoyulan məsciddə, köməkçi binalarda və istinad divarında dəmir, beton və daş hörgü işləri davam edir. İşğaldan azad edilən ərazilərdə həyata keçirilən bərpa işləri bütün abidələri əhatə edir. Bir sözlə, Azərbaycan Ermənistanın səbəb olduğu kultursizin nəticələrini aradan qaldırır.
Prezident İlham Əliyev Şuşa şəhərində 23 binadan ibarət ilk yeni yaşayış kompleksində aparılan tikinti işlərinin gedişi ilə tanış oldu. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov dövlətimizin başçısına görülən işlərlə bağlı ətraflı məlumat verdi. 23 binadan ibarət yaşayış kompleksinin ümumi sahəsi 8 hektara yaxındır. Burada 8 binanın tikintisinə ötən il iyulun 1-də, 15 binanın inşasına isə sentyabrın 1-də başlanılıb. Kompleksin yaxın vaxtlarda istifadəyə verilməsi planlaşdırılır. Yaşayış kompleksində ümumilikdə 450 mənzil istifadəyə veriləcək. Burada 28 bir otaqlı, 195 iki otaqlı, 193 otaqlı, 34 otaqlı və 75 otaqlı mənzil olacaq. Keçmiş məcburi köçkünlərin bu binalara köçürülməsinə 2024-cü ilin birinci rübündə başlanılacaq. Ərazidə geniş abadlıq və yaşıllaşdırma işləri görüləcək. Prezident İlham Əliyev Şuşa şəhərində Aşağı Gövhər Ağa məscidində aparılan bərpa işləri ilə tanış oldu. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Hazırda Heydər Əliyev fondu tərəfindən Şuşada Mamayı və Çöl Qala məscidlərində bərpa işləri, o cümlədən Yeni Şuşa məscidinin tikintisi davam edir. Prezident İlham Əliyev Şuşa rayonunun Daşaltı kənd məscidində tikinti işlərinin gedişi ilə də tanış oldu. Daşaltı məscidinin təməli 2021-ci il noyabrın 7-sində Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva tərəfindən qoyulub. Hazırda məsciddə köməkçi binalarda və istinad divarında dəmir beton və daş hörgü işləri davam edir. Tikinti işlərinin 2024-cü ilin ikinci rübündə başa çatdırılması planlaşdırılır. Xocalı rayonunun Dağdağan kəndinə gələn Prezident İlham Əliyev kənd ərazisinə baxış keçirdi. Qarabağ dağ silsiləsinin ətəyində yerləşən Dağdağan kəndi 1992-ci ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilmişdi. Bu il sentyabrın 19-20-sində Azərbaycan ordusunun Qarabağda keçirdiyi antiterror tədbirləri nəticəsində kənd separatçılardan təmizlənib. Azərbaycanın mədəni irsinin qorunması ilə bağlı çağırışları aidiyyatı beynəlxalq təşkilatlar elə birbaşa UNESCO tərəfindən cavabsız qalsa da, dövlət özü bu istiqamətdə lazımi addımlar atmaqda davam edir. Dekabrın 18 və 19-unda ölkəmizdə mədəni irs forumunun təşkili də bu addımlardan biridir. Bunu bir növ o cavabsız çağırışlara verilən cavab kimi də dəyərləndirmək olar. Çünki burada işğal dövründə Azərbaycanın tarixi mədəni abidələrinə qarşı törədilən vandalizm aktları faktlarla diqqətə çatdırıldı və forumun dünyanın bir çox media platformalarında işıqlandırılması burada gündəmə gətirilən mövzuların dünya ölkələrinin diqqətinə çatdırılmasına şərait yaratdı. Məsələn, İtaliyanın Inventrige portalında işğaldan azad olunmuş Qarabağ və Şərqi Zəngəzurda 705 tarixi mədəniyyət abidəsinin dövlət qeydiyyatına alınması ilə bağlı məlumat verildi. Və Azərbaycan dövlətinin dini mənsubiyyətindən asılı olmayaraq bütün mədəni irsin qorunması istiqamətində atdığı addımlar işıqlandırıldı. Bu, forumun önəmini artıran ən vacib şərt hesab olunsa da, digər məsələlərdə əhəmiyyət etibarilə geri qalmırdı. Burada tanınmış tarixçi, arxeoloq, rəssam, memar, heykəltaraşlar bir araya gələrək Azərbaycan mədəniyyətinin, milli irsinin yaşadılması, inkişafı, təbliği ilə bağlı gələcək planları müzakirə etdilər. Mövcud problemlər göz önünə gətirilərək həlli yolları araşdırıldı və ən əsası mədəni irs və müasir memarlıq, şəhər salma prinsipləri mövzusuna da toxunuldu. Müasir memarlıq üslubunun şəhərin tarixi görünüşünə mənfi təsirlərinin yol verilməz olduğu bildirildi. Şəhər salma prinsiplərində yol verilən pozuntuların aradan qaldırılması yollarının araşdırılması isə gələcəyə ümidləri artırır. Təfərrüatları video materialdan öyrənək.
Hazırda ölkəmizdə dövlət mühafizəsinə götürülmüş 6300 abidə var. Bundan əlavə 1400-dən çox tarixi mədəni əhəmiyyətli obyekt yeni aşkarlanaraq abidə qismində qeyd alınıb. 26 tarix mədəniyyət qoruğu fəaliyyət göstərir ki, onlardan 4-ü UNESCO-nun ümumdünya irs siyahısına daxil edilib. Eyni zamanda 23 qeyri-maddi mədəni irs elementi UNESCO-nun bəşəriyyətin qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edilib və bu proses gələcəkdə də davam edəcək. Ölkəmizdə keçirilən ilk mədəni irs forumu da xüsusi seçilmiş mövzuları və təklifləri ilə yadda qaldı. Forumun əsas müzakirə mövzularından biri 30 il işğal dövründə ermənilərin Qarabağ və Şərqi Zəngəzurdakı tarixi, mədəni irsimizə vurduğu ziyan və bunun aradan qaldırılması yolları oldu. Ümumilikdə Qarabağ və Şərqi Zəngəzurda 705 tarix və mədəniyyət abidəsi dövlət qeydiyyatına alınmışdır. Eyni zamanda aparılan təhlillər nəticəsində müəyyən olunmuşdur ki, həmin ərazilərdə çox sayılı dövlət qeydiyyatına alınmayan tarixi, arkeoloji, memarlıq əhəmiyyətli daşınmaz mədəni irs obyektləri də vardır. Forumda vurgulandı ki, 30 ildə ermənilər həm də azərbaycanlıların Ermənistandakı mədəni irsini ya saxtalaşdırıb, ya da tamamilə məhv ediblər. Azərbaycan dövləti həmin bu xalqımızın milli mədəni irsinə qarşı törədilən cinayətə görə demək Ermənistanı, həmin o cinayətkarları cinayət məsuliyyətinə cəlb etmək üçün demək dünyanın ən səlahiyyətli demək orqanlarına müraciət ünvanlayıb. Tarixi irsimizin öyrənilməsi qarşıya böyük məqsədlər qoyur. Qeyd olundu ki, forumun nəticələri də bu irsin öyrənilməsi və dünyada tanıdılması məqsədini daşımalıdır. Müzakirələr zamanı çoxsaylı təkliflər səsləndi. Əbidə Bakıda azdır. Geniş olsun. Heykəltaraşlar çox talantlı heykəltaraşlar var. İşləmək lazım, sivariş vermək lazım. Hesabat məruzə xarakterli forumun ikinci günü Azərbaycanın daşınmaz tarixi, mədəni irsin tədqiqi və mühafizəsi məsələləri mövzusunda, həmçinin postkonflikt dövründə mədəni və təbii irsin qorunması, eyni zamanda müasir memarlıq və şəhərsalma prinsipləri mövzularında panel müzakirələr təşkil olundu. Sir deyil ki, problemlərimiz çoxdur bu sahədə. Abidələr bəzən baxımsızlıqdan, amma daha çox hallarda düzgün istifadə olmadığından, müdaxilələrdən, çox sayılı müdaxilə və əlavələrə görə kifayət qədər pis vəziyyətə düşmüş. Hər birimizin ən vacib məqsədlərindən də biri odur ki, abidələrimizi tanıyaq, abidəmizi tanıdaq. Müzakirələrdə mədəni irsin monitoringi, bərpa konservasiya təcrübəsi, ənənələr və müasir yanaşmalarda müasir texnologiyalar və innovasiyaların rolu da qeyd olundu. Elmimiz üçün və mədəniyyətimiz üçün çox mühüm bir nəticələr ortaya gələcək. Onlardan biri də eradan əvvəl 8-7-ci əsrlərdə Azərbaycanda dövlətçilik. Abidələrin qorunması və konservasiya problemi burada qaldırıldı. Bugün əsas gündəmdə olan sual budur. Abidələrin qorunub saxlanılması. Daha doğrusu, mən düşünürəm ki, qorunmaq sözü düzgün deyil, onların mühafizəsi. Mühafizə dövlət tərəfindən aparılır, amma bərpa işləri onların insanlar tərəfindən qəbul olunması əlbəttə ki, təkcə hökumətin boynunda qalmamalıdır. Ölkəmizdə ilk dəfə keçirilən forumun sonuncu panel müzakirəsi müasir Azərbaycan memarlığının inkişafı, dayanıqlı şəhərsalma prinsipləri, ağıllı şəhərlər mövzusunda oldu. Bildirildi ki, Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramına uyğun olaraq 2026-cı ilə kimi Ağdam rayonunda bir şəhər 12 kənd, Füzuli rayonunda bir şəhər 10 kənd, Qocavənd rayonunda Hadrut qəsəbəsi və Tux kəndi layihələndirilərək inşa ediləcək. Südabə Cahangirli, Füsalə Məmməzadə, Mirəziz Mirəlioğlu, Kamran İsayev, həftənin yekunu üçün. Sərhəd tanımayan musiqi insanları yaxınlaşdırmaq, doğmalaşdırmaq gücünə malikdir. Zaman dəyişsə də, zövqlər müxtəlif olsa da, əsl musiqi əbədi yaşayır və hər dövr üçün yüksək mədəni göstərici hesab olunur. Dünya mədəniyyətinin qızıl fonduna daxil olan klassik musiqi də
milliyetinden, dilinden ve yaşından asılı olmayarak her insanı təsir altına sala bilir. Bir de bu mühteşem eserleri dünya sahnelerinde seslendiren vakalçılar var. Tanınmış müzikçiler öz sesleriyle meşhur bestekarların operalarına her defa yeni nefes verir, aryalarla tamuşaçları klasik dövre seyahat aparır. Azerbaycan'da da derin kökleri ve mühkemlenmiş enenelere olan klasik musiki layıklı vakalçılarımızın sayesinde bütün dünyaya ses salıb. İstər yerli eserler, istərsə də dünya musiqi xəzinəsinin inciləri, məharətlə ifa edən vakalçılarımız mədəniyyətlər arasında sarsılmaz körpü yaradır. Azərbaycan tamaşaçısı Avropa klasik musiqi nümunələri ilə daha yaxından tanış olur, xaricdə isə Azərbaycan musiqisi qəlblərini riqqətə gətirir. Bu missiyanı həm də Azərbaycan Beynəlxalq Vakalçılar Festivalı yerinə yetirir. Artıq 3-cü ildə təşkil olunan festival hər il müxtəlif təntənəli konsertlər, tamaşalar, yeni əsərlərin təqdimatı ilə yadda qalır. Mədəniyyət Nazirliyi və Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının təşkilatçılığı ilə keçirilən festivalın bu ilki proqramı da olduqca zəngin idi. Musiqi bayramının qısa xülasəsinə növbəti video materialda nəzər salaq. Azərbaycan musiqisinin dünyada tanıdılmasına xidmət edən musiqi festivallarının keçirilməsi artıq ənənə halını alıb. Azərbaycan Beynəlxalq Vakalçılar Festivalı da bu qəbildəndir. Vakal musiqi sənətinin layiqli nümayəndələrinin iştirakı ilə baş tutan festival bu dəfə də dinləyiciləri sevindirdi. Festival Avropa bəstəkarlarının musiqisinə həsr olunan Barokko axşamı konserti ilə açıldı. Bizim əsas məqsədimiz bu inciləri, klasik musiqi incilərini gənc nəsilə aşılamaq, onları təbliğ etmək və bilavasitə mən deyərdim ki, Azərbaycan vakalçıları üçün məhz bir bayram sovqatı hazırlamaq. Bu il layihə müxtəlif dövlət mədəniyyət ocaqlarında tədbirlərlə yadda qalacaq. Zəngin repertuarla davam edən konsertdə tamaşaçılar Avropa bəstəkarlarının musiqi dünyasına səyahət etdilər. Claudio Monteverdi, Johann Sebastian Bach, Georg Friedrich Händel yaradıcılığından müxtəlif əsərlər ifa olundu. Bu festivalda isə mən Barokko musiqisinə müraciət elədik bugün. Bizim deməli akademik savadlı musiqiçilər üçün bu böyük bayramdır. Çünki Barokko musiqisi elə bir musiqidir ki, bizim üçün çox əcnəbidir, amma bu əsasdır. Festivalın yadda qalan məqamlarından biri isə Avropa ritimlərinin Azərbaycan musiqisi ilə sintez edilməsi oldu. Azərbaycan Beynəlxalq Vakalçılar Festivalı çərçivəsində növbəti konsert Milli Konservatoriyada keçirildi. Bu festivalın önəmi çox böyükdür. Hesab edirəm ki, tələbələrin stimul almasında, onların daha da inkişaf etməsində, bu sənətə bağlanmasında, həm də onların geniş auditoriyaya təbliğ olmasına bu festivalın mühüm əhəmiyyəti var. Vakal musiqisi axşamında Üzeyir Hacıbəylinin Arşın Malalan, Köroğlu, Fikrət Əmirovun Sevil operasından parçalar səsləndirildi. Konsertdə Ottorino Respighi'nin Nebiye, Jorj Bizet'nin Carmen operasından əsərlər ifa olundu. Opera studiyasında nümayiş olunan Giuseppe Verdi'nin Traviatası Vakalçılar Festivalını daha da yadda qalan etdi. İlk dəfə 1853-cü ildə Venesiyada La Fenice teatrında təqdim olunan tamaşa növbəti dəfə uğurla səhnəyə qoyuldu. Nəinki vakalçılar üçün, bütün Azərbaycan musiqi mədəniyyəti üçün böyük bir töhfədir. Nümayiş etdiyimiz Verdi'nin Traviata operası məşhur operalardan biridir. Tüm bu musiqini qoruyub saxlamaqdır bizim ən böyük məqsədimiz. Operanın 170 illik yubileyinə həsr olunan tamaşada baş rolları əməkdar artistlər İnarə Babayeva, Ramil Qasumov və Cahangir Qurbanov ifa etdilər. Ümumiyyətlə, festivalların keçirilməsi bütün dünyada mədəniyyətin, incəsənətin inkişafına xidmət edir. Festivalların keçirilməsi əlbəttə ki, həmi Azərbaycan incəsənətinin dünyaya tanınmasıdır. Eyni zamanda dünya incəsənətinin Azərbaycanda Azərbaycan tamaşaçısına təbliğidir.
Tamaşanın dirijoru qismində xalq artisti Profesor Cavanşir Cəfərov çıxış etdi. Operanın quruluşçu rejissoru Əməkdar İncəsənət xadimi Hafiz Quliyev, xormeyster isə Əməkdar İncəsənət xadimi Sevil Hacıyeva idi. Musiqi coğrafiyası çox geniş olan 3-cü Azərbaycan Beynəlxalq Vokalçılar Festivalı bu dəfə də təntənəsi, zərafəti və zövq oxşayan klasik musiqi gecələri ilə tarixə düşdü. Xavər Zayrova, Sevgəlizadə, Həftənin Yekunu üçün. O, müsahibələrinin birində demişdi. Bakı da, Moskva da mənim vətənimdir. Hər iki şəhəri çox sevirəm. Amma əgər mənim özümü dünyanın harasında daha azad hiss etdiyimdən, daha rahat nəfəs almağımdan danışsaq, mən deyərdim ki, Bakıda. Çünki Bakı onun yalnız yaradıcılıq yolunda deyil, şəxsi həyatında da böyük rol oynayıb. Burada o, dostluq, tolerantlıq, liberalizmin ən gözəl nümunəsini görüb. 1943-cü ildə Bakıda Ziyalı ailəsində dünyaya gələn Yuli Qusmanın uşaqlıq və gənclik illəri məhz burada keçib. Ona görə də onun Bakını bu qədər sevməsi təəccüb doğurmur. Elə Bakıda, Bakılılar da onu çox sevib. Ömrünü sənətə bağlayan Yuli Qusman uzun illər Azərbaycan Film Kinostudiyasında quruluşçu rejissor, Azərbaycan Dövlət Musiqili Komediya Teatrında bədii rəhbər vəzifəsində çalışıb. Azərbaycanın xalq artisti adına layiq görülüb. Teatr rejissoru, kino rejissoru, senarist, teleaparıcı kimi tanınan Yuli Qusmanın 80 illik yubileyinin Azərbaycan Dövlət Akademik Musiqili Teatrında təntənəli şəkildə qeyd olunması da elə ona olan sevginin başqa bir nümunəsidir. Qorxma, biz səninləyik tamaşa konserti rejissorun 42 il əvvəl çəkdiyi Qorxma, mən səninləyim filminə əsasən hazırlanıb və adı da ekran işinə uyğunlaşdırılaraq ona, onun sənətinə olan hörməti, dəstəyi nümayiş etdirir. Hər zaman şən, hazır cavab, incə improvizasiyası və tükənməz nikbinliyi ilə tamaşaçını valeh edən Yuli Qusman. Azərbaycanın xalq, Rusiyanın əməkdar artisti, dövlət mükafatları laureatı, əfsanəvi Bakılı Oğlanlar KVN komandasının kapitanı Yuli Qusmanın teatr və kino rejissoru kimi fəaliyyəti həmişə yüksək qiymətləndirilib. Bu il sənətkar 80 illik yubileyini qeyd edib. Lüdi всех возрастов. Yuli Qusman elə bir insandır ki, onu bütün Sovet İttifaqı ölkələri tanıyır. Onun zarafatlarını gənclər hələ də təkrarlayırlar. Çəkdiyi filmlərə hər yaş kateqoriyasında olan insanlar baxır və bəyənir. İnanılmaz enerji və istedada malik insandır. Sənətkarın yubileyi münasibəti ilə Azərbaycan Dövlət Akademik Musiqili Teatrının səhnəsində Qorxma Biz Səninləyik adlı konsert tamaşanın premierası baş tutdu. Səhnə əsəri 42 il əvvəl lentə alınan əfsanəvi Qorxma Mən Səninləyən filminin yaradıcı heyətinin xatirələri əsasında hazırlanıb. Mən 48 il əvvəl işlədiyim teatrın kollektivini ürəkdən təbrik edirəm. Bura sanki sehirli məkandır. Təkcə pul, zəhmət deyil. Eləcə də xalqın ruhu var burada. Ölkə rəhbərliyinə də dərin təşəkkürümü bildirirəm. Onların xalqa sevgi və qayğısı hər bir sahədə hiss olunur. Bakımızın, teatrımızın inkişafı böyük xoşbəxtlikdir. Tamaşanın ideya müəllifi gecənin qəhrəmanının qardaşı, TASS İnformasiya Agentliyinin baş direktorunun birinci müavini Mikhail Qusmandır. Qədim ənənələrə malik teatrda Qorxma Mən Səninləyim filminin əsasında Qorxma Biz Səninləyik tamaşasının premierası keçirildiyi üçün çox şadam. Sovet kinematografiyasının ən uğurlu işlərindən olan bu film həqiqətən bir əfsanəyə çevrilib. Bilirsiniz, filmin rejissoru mənim böyük qardaşımdır. Onun yubileyi münasibəti ilə şərəf ordeninə layiq gördüyü üçün cənab prezidentə təşəkkür edirik. Səhnə əsərinin bəstəkarı xalq artisti Polad Bülbüloğlu, libretto müəllifləri Yelena İsayeva və Cavid İmamverdiyevdir. Çox şadam ki, Akademik Musiqili Komediya Teatrımız belə bir tamaşa hazırlayıb. Yəni, Qorxma Mən Səninləyəm filminin əsasında bu tamaşa qoyulub. İndiki zamanda həştad elə çatmaq da elə bir qəhrəmanlıqdır. Onun üçün ki, görürsünüz, dünyada nələr baş verir. Yaxşıdır ki, yenə öz vətənində, doğma Bakısında bugün onun həştad illiyi qeyd olunur. Yuli Samoncu Qusmanın və onun kollegaların xatirələri əsasında bu tamaşa qurulub. Bu, biz belə forma var kinoda, filma filmi. Bu isə filmə həsr olunan tamaşa.
tamaşada bizim gözəl aktyorlarımız, teatrın gözəl aktyorları iştirak edir. Sənətkarın yubileyinin vaxtı ilə çalışdığı teatrda qeyd olunması fikri isə tamaşanın bədii rəhbəri, teatrın direktoru, əməkdar incəsənət xadimi Əli Qismət Lalayevə məxsusdur. Çox həyəcanlıyam. Həyəcan keçirəm, çünki sənət dostlarımı görəcəm, rejissorumu görəcəm. Neçə illərdən sonra mən onu görəcəm və onun yubileyi doğrudan da mənim üçün böyük bayramdır. Yuli Qusmanın yaradıcılıq diapazonu sərhəd tanımır. O hələ də yaradıcılıq fəaliyyətinin zirvəsindədir. Yeni, parlaq və maraqlı layihələr üzərində işləyir. Biz də sənətkara bu məsuliyyətli və şərəfli yolda uğurlar arzu edirik. Seymur Novruzov, Elvin Qəhrəmanov, Sevgi Əlizadə, Həftənin Yekunu üçün. Sənət biraz da budur. Unudulmaması lazım olanları unudulmağa qoymamaq, onlara sənət vasitəsilə əbədi yaşarlıq qazandırmaq. 1992-ci ildə Xocalı işğal olunarkən qətlə yetirilən balaca Aybikəni bugün bütün dünyanın tanıyacağı bəlkə də heç kimin ağlına gəlməzdi. Onun adını öz övladına qoyan Türkiyədə yaşayan ailənin də. Onlar sadəcə dünyada çox qısa bir ömür sahibi olan balaca qızın adını yaşatmaq məqsədi ilə övladlarına bu ismi seçmişdilər. Amma hardan bilərdilər ki, talələri də eyni olacaq. Bəlkə də bilsəydilər, fərqli davranardılar. Seçməzdilər Aybiki adını. Bu təsadüfdürmü, yoxsa taleyin hökmü heç kim bilmir. Bilinən odur ki, nə qədər qınanılırsa qınanılsın, əleyhinə real və ciddi şəkildə mübarizə aparılmayacağına qədər terror, körpə, qadın, uşaq tanımayacaq. Can almaqda davam edəcək və nə qədər də ki, bu hadisələrə selektiv münasibət sərgilənəcək, milli dini ayrı seçkilik nümayiş etdiriləcək, müsbət nəticə də əldə olunmayacaq. Nizami Kino Mərkəzində təqdimatı olan Şəhid Müəllim Aybikə Yalçın bədii filmi məhz terror qurbanı olan iki Aybikənin hekayəsidir. Baxaq. Real hadisələrə əsaslanan tək millət iki dövlətin ortaq acısını və əzabını özündə əks etdirən Şəhid Müəllim Aybikə Yalçın filminin qala gecəsi bütün mədəniyyət adamlarını Nizami Kino Mərkəzinə topladı. DRT-nin birgə istehsalı olan filmdə Türkiyənin Batman vilayətində məktəblərin birinə musiqi müəllimi təyin edilən Aybikə Yalçının terrorçuların qurbanına necə çevrildiyi əks olunur. Bəs onu Azərbaycanla bağlayan səbəb nədir? Hepimiz terörü lanetlemek ve bu işe karşı manevi sorumluluklarımızı yerine getirmek için bu projede yer aldık. Mesleğimiz, fakat meslekle beraber bir takım manevi borçlarımız, sorumluluklarımız da var. Xocalı katliamına sebep olanları lanetliyoruz. Orada bir Aybükemiz vardı. Onu kaybettik. Yakın zamanda PKK terör örgütü sebebiyle biz Türkiye'de Aybükə Yalçın'ı kaybettik. İkisine karşı biraz olsun manevi yükümlülüklerimizi yerine getirdiğimiz için bu filmde çok mutluyuz. Film Aybükə müəllimənin ailəsinin hələ övladları yox ikən bir ekran işini izləməsi ilə başlayır. 1992-ci ildə Xocalı şəhərinə hücum zamanı həyatını itirən balaca qızın taliyi onları çox təsirləndirir. Xocalı soyqırımı zamanı günahsız yerə şəhid olan 613 nəfərdən biri də Aybikə idi. Filmi izlədikdən sonra göz yaşlarına əngəl ola bilməyən ana qız övladı olacağı təqdirdə ona Aybikə adını vermək qərarına gəlir. Və beləcə 2017-ci ildə terror aktı nəticəsində şəhid olan musiqi müəllimi Aybikə Yalçının həyat hikayəsi başlayır. Çox acı bir olayı pərdəyə aktarmış bulunduq biz. Maalesef ki ışığı söndürülen bir öğretmenin hayat hikayesini işledik. Fakat biliyoruz ki biz onları hatırladıkça, yad ettikçe, unutmadıkça o ışık, sönen o ışık nice ışıklar yakmaya devam edecektir. Kimse hiçbir zaman umudunu kaybetmesin. Umarım barış içinde ve sevgiyle yaşamayı öğrenir. Kimse yıkamaz. Bu kız çok yüreklidir. Sana helal olsun kızım. İnsan talihlərini təcəssüm etdirən ekran əsərində əsas rolları Engin Hepiləri, Cansel Elçin, Nihayət Şahin, Murad Han, Turqay Tanülkü və digərləri canlandırıblar. Aybikə, Aybikə ben. Aybikə.
gerçek bir hikayede can almak, ruh almak çok kıymetli bir şey, çok değerli bir şey. Bir yandan da canımızı çok yakan bir şey. Umarız herkes bunun kıymetini bilir. Çok teşekkür ederiz. Tuğçe karakterini canlandırıyorum. Halbuki'nin yakın arkadaşlarından birisini oynuyorum. Bu işin bir parçası olduğum için mutluyum. Aynı zamanda tabii ki hüzünlüyüm. Halbuki'yle gurur duyuyorum. Bütün şehitlerimizin ruhu şad olsun. Filmin musikisi de özü kadar tesirli ve kederliydi. Filme müziklerimle eşlik ettim. Aynı zamanda filmin tamamen duyacağınız bütün işitsel tasarımını ben hazırladım. Film çok duygusal ve gerçekten bizim için çok zorlu bir film. Çünkü gerçek bir hikaye ve çok çok acı bir hikaye bizim için. Tek dileğim şu, artık arkasından üzüldüğümüz kadınlarımızın değil, gurur duyduğumuz, alkışlarla andığımız kadınlarımızın filmlerini yapmak istiyoruz. Şehit müəllim Aybikə Yalçın bədii filmini artık tamaşaçılar Nizami Kino Mərkəzində izleyebilecekler. Vüsalə Məmmədzadə, Kamran Soluyev, Sevgi Əlizadə, Həftənin Yekunu üçün. Hər naxışı bir məna daşıyan, xalqın qədimlərdən bəri köklü ənənələrinə özündə yaşadan xalçalar əcdadlarımızın yadigarıdır bizə. Təsadüfi deyil ki, nağıllarımız, əfsanələrimiz, folklorumuzun ən ayrılmaz hissəsinə çevrilib, ələməyi göz nuru olan xalçalarımız, nadir ornamentlər, milli kimliyimizi, tariximizi əks etdirən naxışlar, mürəkkəb ilmələrin yaratdığı gözəllik daim yüksək dəyər və hörmət görüb. Ən mötəbər qonaqların qarşılanmasında, nüfuzlu tədbirlərin keçirilməsində istifadə olunub. Nəinki məşhət əşyası kimi xalçalar, həm də incəsənət əsərlərinin bir parçasına çevrilib. Məşhur rəssamların tablolarını bəzəyən xalçalarımız hər kəsin diqqətini özünə cəlb edib. Buna görə də əsrarəngiz sənət nümunələrimiz dünyanın ən böyük muzeylərində qorunub saxlanılır, tez-tez geniş miqyaslı sərgilərdə də nümayiş olunur. Avropanın böyük şəhərlərində milli xalçalarımızdan ibarət ekspozisiyaların təqdimatı maddi mədəni irsimizin tanıdılmasına müstəsna əhəmiyyət daşıyır. Xarici ölkədəki səfirliklərimizin də bu sahədəki təşəbbüsü təqdirə layiqdir. Bu dəfə isə İspaniya Krallığındakı səfirliyimizin və Azər xalçanın birgə təşkilatçılığı ilə sehirli xalçalar Madridi fəth edib. İspaniya Kral Xalça Fabrikində Azərbaycan xalçalarından ibarət sərgi açılıb. Sehirli xalçalar sərgisi ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olunan silsilə tədbirlər çərçivəsində keçirilir. Ölkəmizin İspaniyadakı səfiri Ramiz Həsənov sərginin açılış mərasimində Azər Xalça Açıq Səhmdar Cəmiyyəti və İspaniya Kral Xalça Fabrika arasında əməkdaşlığı təşviq edən sazişin imzalanmasının xüsusi əhəmiyyət daşıdığını bildirdi. Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri, əməkdar incəsənət xadimi Emin Məmmədov isə sərgidə nümayiş olunan Qarabağ, Qazax, Naxçıvan, Şirvan xalçaçılıq məktəblərinə aid xalçalar haqqında ətraflı məlumat verdi. Azərbaycan xalçaları dünyada özünə məxsus ornament, kompozisiya və rəng şalarları ilə tanınır. Bu xalçaların İspaniyaya səyahəti bizim üçün böyük fürsətdir. Bu fikirləri isə İspaniya Kral Xalça Fabrikinin baş direktoru Alejandro Klecker səsləndirdi. İlk dəfədir ki, Kral Xalça Fabrikində başqa ölkənin xalçaları sərgilənir. Bu, bizim üçün xüsusi əhəmiyyətə malik hadisədir. Çünki bu sahədə mədəniyyətlərimiz arasında oxşarlıq çoxdur. Xalçaçılıq bizim mədəniyyətimizə şərqdən gəlib. Burada xalçalar hazırlanarkən sizin ilmələrdən çox istifadə edilir. Bu səbəbdən də Azərbaycanın xalça sənəti ilə yaxından tanış olmaq, bu ölkənin müvafiq qurumu ilə əməkdaşlıq etmək bizi çox məmnun edir. Mən ilk dəfədir ki, Azərbaycan xalçaları ilə tanış olmaq imkanı əldə etdim. Təəssüratım inanılmazdır. Mən xalça mütəxəssisi deyiləm. Madrid Botanika bağının direktoruyam. Amma burada göz oxşayan rəngarəngliyi, xalçalardakı ilmələrin incəliyini və zənginliyini görmək üçün mütəxəssis olmağa ehtiyac yoxdur. Sərgi çərçivəsində Azərbaycan xalçasının toxunma prosesi nümayiş olundu və ustad dərsləri verildi. Qonaqlara xalçada öz ilmələrini atmaq imkanı yaradıldı. Prosesdə iştirak edən hər kəsə Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin xüsusi sertifikatı da təqdim olundu. Daha sonra Azərbaycanın milli musiqi nümunələri təqdim edildi. Tədbirdə ingilis və ispan dillərində hazırlanmış Azərbaycanda xalçaçılıq sənətinə aid kitablar və broşürlər də təqdim edildi.
Həmçinin xalçaçılıq sənəti və ölkəmizin tanınmış xalça toxucularından bəhs edən film nümayiş olundu. Azərbaycan xalçaları gələn ilin 19 yanvarına qədər İspanya Kral Xalça Fabrikinin əsas qalereyasında nümayiş olunacaq. İzar Ağayev, Alidə Fərhad qızı, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Madrid, İspanya. Bu da son dəyərli tamaşaçılar. Növbəti həftələrdə sizinlə yenidən görüşmək ümidi ilə sağollaşıram. Sağlıqla qalın.